Salam dostlar, oturduq maşına, gedirik Prius sahiblərindən danışaq, görək Prius necə maşındır, maşınlar razıdırlarmı, ehtiyat hissələri tapılırmı, ustalar düzəldirmi, ümumiyyətlə maşın incidirmi, benzin sərfiyyatı nə qədərdir, bütün bunları soruşmağa gedirik o adamlar, çünki həmin adamlar Prius almaq istəyirlər. Əgər siz də Prius almaq istəyənlərin, Prius sahib olmaq istəyənlərin arasındasınızsa, onda videonu sona qədər izləyin. Və videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Çıxmışıq, Prius axtarışındayıq. Nəhayət bir Prius tapdıq. Qardaş bizimlə fikirlərini bölüşməyə razı oldu. Salam əleyküm. Əleyküm salam. Çox sağ olun ki, bizimlə fikirlərinizi bölüşməyə razı oldunuz. Əstəvəllah, buyurun, borcumuz da. Neçə ildir bu avtomobil? İl yarımdır. İl yarımdır. Ha, il yarım. Bax, bu il yarımda əsas nəyi sizi incidirdi, nəyini dəyişmişsiniz? Biraz da rasxodnikləri saymayaq. Tutaq ki, yağın dəyişirsiniz. O yağdır, karofkan yağıdır. Bəli. Bunlar yəni rasxodnik sayılmır. Bəli. Biraz teredokda yüngül, xırdaxırı, şaraboy dəyişmişəm. Sağ almacığı dəyişmişəm. Bir də sol alüminium qol dəyişmişəm. Yəni il yarımda bu 3 detaldan başqa, demokratikanı sayıram, bu 3 detaldan başqa qoyulun perdokuna heç bir problem olmuyor. Bir dənə də batariya dəyişmişəm. Bu bateriyalar da elə bil ki, yarısı 100 mindən bir, 80 mindən bir nəmişlik olur da. Bunları skeylər, option support bateriyanı qoyurlar yerə hamısını, 50 manat. 3 saat vaxt ki, mən elə bil ki, vaxtına biraz keçirmişdim, naxam olmuşdu, vaxt keçirmişdim. Getdim, baxdım ki, bir dənə bateriya şişib, buna da elə ki, şişmə olur. Bir dənə bateriyanı dəyişdim, o da işləmişdi 45 manat, 50 manat arası olur. 10 qoydum və salam. Bir dənə disk elədilər, daha da getdi. Daha düz indiyə kimi, nə problem var, nə bir şey. Yəni, hamıya məsələyə görürəm, 3 litr yarım, 4 litr yanacaq işlədir. 60-a kimi tokla işləyir, amma tokla işlədirsə, həm də 1 litr yarım benzin əvəz edir. Kondisionerdir, normal gücdür var. Yəni, məsələyə görürəm, çox qənaətcildir, dözümlüdür. Belə Lorel'dir isə, mini S-klassdır. Ehtiyat hissələri rahat tapılır. Bəli, bəli, ehtiyat hissələri var. Bax, sol yolunda var, patandatları var. Sonra işlənmiş yoxsa təzə? İşlənmiş də var. İşlənmiş, təzə ancaq servislərdir. Təzə biraz bahadır, yəni biraz bahadır. Amma işlənmişləri hamısı üstdən gəlməlidir. Toyota dağılmır ki, zapsası da istəsən. Dağılmayan şeydir. Bax, peredoku neçəyə yığdırdınız? Məsələn, peredoku yığdırmaq sizə neçəyə başa gəldi? Sol alüminium qolu aldım, deməli 33 manata. Sağ qranatı yığdırdım. 70 başlı üstə bu ilə 110 manata. Bir də sağ alüminium qolu dəyişmişdim. O da 35 manata. Aha, yanacaq. Bax, bunlarda belə bir əfsanə var. Adamlar deyirlər ki, 60-dan sonra, daha doğrusu 60-a qədər benzin işlətmir, 60-dan sonra işlədir. Bu nə dərəcədə doğrudur? Yo, o səhv fikirdir. 60-a kimi yanacaq işlədir, amma az işlədir. Yəni 1 litr, litr yarım həcmində işlədir. Çünki nədən? Onu da mən yoxlamışam. Sırf 60-a kimi sürmüşəm. Sırf 60-a kimi bateriya ilə işləyir, amma kömək əvəzi ona 1 litr, litr yarımda benzin işlədir. Amma 60-dan yuxarı yenə də bateriya tənzimdir. Amma onda 3.5, 4 yarıma qalxır. Tras yolunda 5 litr. Və sığortası neçəyə başa gəlir bunun? Və motor neçədir sizdə? 1.5 motordur. Sığortası mənə endirilmə. Mən çoxdan sürdüyümə görə, bir sığorta şirkətindən istifadə elədiyimə görə mən 55 manata elədilər. Standart təkəri vurmaq olur, amma ən çox mən məsləhət görürəm ki, Yapon təkəri, bir də imkan varsa Alman təkəri, yəni işlənmiş olsa da olar. Amma Koreyanın, o Çitayın təkərlərini vurmağa heç məsləhət görməzdim. Yəni mən bu bir dənəsini 15 litr razmerdir, bir dənəsini almışam 65 manat təzə, pakovkanın içində. Bir alıb qoymuşam üstünə, 20 manatı stanovka ilə 20 manatı balans razıva elib qoyublar üstünə. Prius axtara-axtara gəldik, daha bir Prius sahibi tapdıq.
maşını saxlayıb bizə dedilər ki, özü orada tükənlər işləyir. Bax, neçə ildir maşın sizdədir, nəyini dəyişmisiniz, sizin incidibmi? Bax, əlavə nə xərcə çıxıbdır böyük xərclərdən? Valla, mən 2 ildir Prius məndədir, özüm gətirmişəm. Onda mən dəyişdiyim bir şey yağlardır, yəni motor yağlarında dəyişdim. Hardan gətirmişsiniz? Biz onu Amerikadan hələ bir xariş vermişik, Gürcüstanda təhvil alıb Azərbaycana gətirmişik. Deməli, 2 ildir məndədir, mən onda dəyişdiyim yalnız və yalnız motor yağıdır. Bir də EGR sistemi, belə düşünürəm ki, Azərbaycana gələn hər hansı bir Amerikadan və yaxud başqa bir ölkədən avtomobillər gələndə onlar avtomobili haradasa 3 ay ərzində saxlayırlar, 3 ay, 2 ay. Yəni o xərəcə çıxır, avtomobil qalır, sürülmür. Sürülmür. Yəni. Və o benzinlər də ola bilsin sistemdə qalır, başlayır problem yaratmağa, həmən ki, naqar verir. Ona görə məsləhət görürəm ki, EGR sisteminə Azərbaycana gələn avtomobillərdə mütləq və mütləq təmizlənməlidir. Usta, bax, ustaları necədir, tapılır, yəni ustalar girişirlərmi, yoxsa elə maşınlar var ki, məsələn, ustalar tanış deyil, deyirlər ki, yox, mənlik deyil, belə, bu Priusla bağlı belə çətinliklər yaşanırmı? Bəli, belə bir şeylər var. Çox ustalar qorxurlar iş görməyə, çox ustalar çəkinir ki, nəsə bir çətinlik olacaq. Mən, məsəl üçün, avtomobilimi özüm təmir edirəm, ustalar yəni, bu işi görmədiyinə görə. Yəni, orada bir böyük bir problem yoxdur, orada bir çətin bir şey yoxdur. Yəni ki, orada sistem də açılır, sökülür, təmizlənir, qoyulur. Çox, məsəl üçün, avtomobillərə baxanda Priusda həmin köhnə detalları təmizləyib yerinə qoymaq olar. Amma xarici maşınlara baxanda çoxsuna da, yəni başqa avtomobillər müqayisə edəndə, onlarda məsəl üçün detalları komple şəkildə dəyişməlisən. Məsəl üçün onlar təmizlənmir. Sökürsən, yenisini qoyub işlətməlisən. Amma Toyota avtomobillərinə, Priuslarda məsəl üçün köhnə detalları təmizləyib yerinə qoysa, 100% işləyəcək problem olur. Ümumiyyətlə, necə maşındır, möhkəmliyi? Məsələn, Peredoku siz yığdırmışsınız bu 2 il ərzində. Mən özüm Xırdalanda qalıram. Hamı bilir ki, Xırdalanın vəziyyəti necə olub bu arada, bu son 2 il ərzində. Yəni, onları, o Xırdalanın yolları dəhşət, yəni tikinti getdiyinə görə, yollar təmir olduğuna görə. Mən o yolu gedib gəlirəm. Hər gün gedirəm və avtomobili alandan sonra mən onun peridokuna əl də gəzdirmək. Səs də eləmir, normal? Xeyr, abişumkası superdir, yəni xadaboy hissəsi əladır. Düzdə özüm diqqətlə sürürəm avtomobili idarə edəndə. Həm benzin cəhətdən çoxları, məsəl üçün, Priuslarda şikayət edir, benzin çox içir. Mən, məsəl üçün, EGR sistemini təmizləyəndən sonra EGR, sveçalar, farsunkalar, kollektor sistemi, sonra zaslonka. Çox, məsəl üçün, ustalar var ki, zaslonkanı üzdən yuyur, zaslonkanı üzdən yuyanda o hamısı gedir kollektorun yoluyla motora daxil olur. Onları hamısı söküb təmizləyib yerinə qoyandan sonra məndə avtomobil hal-hazırda kondisionersiz 3 litr, 3 litr yarım göstərir və kondisionerlə mən, məsəl üçün, şəhər içi bəli, yoxlamışam, kondisionerlə 4 litr 100 belə. Yəni, sistemi təmizləyəndən sonra. Hal-hazırda, yəni 2 ildir sürürəm, avtomobildə heç bir problem yoxdur və fikrimdə var ki, avtomobili yeniləyim, Prius modelinin, məsəl üçün, 2019-2020 modeli. Restyle gedir də deyəsən bunlar, sizdəki model? Bəli, bizdə, məndə 2014 modeldir. 2014 modeldir, köhnə kuza gedir də, yəni 30 kuza gedir. Hal-hazırda istəyirəm, yeniləyim, yeni kuza alım. 2019-2020 model. Yəni onlardan çox xoşum gəlir. Həm yeni avtomobildə də bildiyiniz kimi hər avtomobil yeniləndikcə ekonomikli çoxalır. Və istər-istəməz də avtomobil yenidir də, yəni. Bataryalarla bağlı bir çətinlik yaşamamısınız, dəyişmişsinizmi ümumiyyətlə, tapılırmı bataryaları? Azərbaycanda zapşas çoxdur, yəni ehtiyat hissələri çoxdur. Haricənə tapaza girdikcə
o qədər. Ölxanası var ha? Ölxanası da var, ehtiyat küçələri də var. Sadəcə olaraq axtarmaq lazımdır. Və yaxud kimsə bilmirsə, tapaza girib orada 2x2-dir. Yəni axtarış verəndə hamısı görsənir. Mən yenə də deyirəm, avtomobilimə yağ dəyişmişəm, bir də EGR sistemini özüm təmizləmişəm. Düzdür, filtrlərdə hamısı vaxtı-vaxtında dəyişirəm, yağlar da dəyişirəm. Yağlar, yağı yəni üstündə göstərdiyi kimi 0-20-yə tökmüşəm birinci gündən. Avtomobildə yağ yemək yoxdur, necə tökürəm elə də yəni çıxır, 4 litr yağ əlavə eləm, 4 litr də çıxır. Nə aşağı, nə yuxarı, yəni normal vəziyyətdə. İncitmirəm avtomobili, yəni özünə baxıram. Təkərlərinə kimi hələ avtomobil gələndən hamısı üstündə özünündür. Yəni heç bir problem yaradır. Mən avtomobil belə deyim də, bəli 60-dan sonra, 60-dan yuxarı qaldıranda sürəti benzinə keçmə var. Amma belə baxanda, məsəl üçün, avtomobili hansısa bir sürətdə idarə eləyəndə elə bir hallar olur ki, benzin yox, elektrik istifadə edir. Yəni, avtomobil normal təmizləyirsən, avtomobili sürürsən, yəni düz yoldur, hündür yüksəkliyə qalxmırsan, eləmirsən, yəni düz yoldur, rahat gedirsən. Və orada beləncənə yəni sistem var da, orada bölünür, hansı bir qədərə qədər, yarıya qədər elektrik yardan sonra motor sisteminə keçir, benzinə keçir. Məndə məsəl üçün elə hallar olur ki, 80-lə, 90-lə belə gedəndə orada göstərir ki, benzinlə yox, elektriklə gedir. Yəni elə hallar da olur. Prius əldə eləmək istəyənlərə məsləhətiniz nə olardı? Əsas nəyə yoxlatsınlar alanda, nələrə diqqət eləsinlər? Əsas motor sistemidir, motordur, karofkadır. Yəni bu sistemlərdir. Bunlarda belə bir çətin bir şey yoxdur. Toyota avtomobillərində ümumiyyətlə paradox sistemi möhkəm olur, rahat olur. Ən zəif cəhəti nə idi, ən tez sıradan çıxan hissəsi? Valla, mən 2 ildir sürürəm, məndə heç bir hissə sıradan çıxmayıbdır. Avtomobil gözəl işləyir. Yəni, məsləhət görürsünüz? Əlbəttə məsləhət görürəm. Hal-hazırda ümumiyyətlə hansısa sürücülər, böyük motorlar və yaxud, necə deyim sizə, hansısa bir avtomobili sürürsə, Prius alandan sonra orada fərq gözləri görəcəklər. Fərq görsənəcək ki, benzin sərfiyyatı nə qədərdir. Məsəl üçün, bugündən sonra mən Prius-u avtomobili hər hansı bir böyük həcmli motorlara dəyişmərəm. Çünki məndə orada ümumiyyətlə belə orta hesabla götürəndə mən aya maksimum 40 manat benzinə sərf edirəm bir ay ərzində. Amma digər avtomobillərlə müqayisə eləyəndə ümumiyyətlə bir aya təxmini haradasa 200-250 manat fərq eləyir. Həm ekonomik cəhətdən, həm rahatçılıq cəhətdən. Yəni mənə Prius heç də zərər verməyib. Peşmanla deyiləm ki, Prius-u almışam. Və mən Prius-u alıb Azərbaycana gələndə haradasa Azərbaycanda hələ Prius elə də bir böyük bir yəni məşhur deyildi. Prius-lar elə də çox deyildi. Təxmini olardı 10-20 arası, mən belə düşünürəm. Çünki şəhərdə çox nadir hallarda görsənir. Amma 2 ildən sonra indi hal-hazırda tək elə turbo aza girəndə orada 500 neçə dənə avtomobil var. 500 neçə dənə Prius avtomobili var. Bu da o deməkdir ki, insanlar baxır, avtomobili bəyənir, sürürlər, görürlər, dostlardan, tanışlardan məsləhət görürlər. Onlar da yəqin ki, gedir eləncənə alır. Yəni mənim şikayətimdir. Belə dostlar, Prius-la bağlı təxmini fikrimiz formalaşdı. Ekonomdur, ehtiyat hissələri tapılır. Ustalar biraz qorxsalar da, yəni usta problemi ilə də yaşanmır. Ən azından bacaran adamlar özləri də orada problemlərini aradan qaldıra bilirlər. Yəni almağa dəyər. Əgər ürəyinizdən Prius keçirsə, ürəklə alın. Və dostlar, şərhlərdə yazmağı unutmayın.
növbəti hansı avtomobil haqqında fikirləri öyrənək, onun haqqında məlumat toplayaq. Kanala abunə olmağı və videomu bəyənməyi unutmayın. Sağ olun dostlar.